Çamadanla xeyrola, bu nədir belə? Xəbərsiz ətərsiz. Bəlkə Murad döyüb bunu? Yox, əl qaldırmaz. Nə olacaq? Ayrıldıq Muradla. Niyə? Aranız niyə dəydi ki? Nə oldu ki? Sizə görə oldu da hər şey. Biz nə etmişik? Başa sal görüm ay qız. Zorla düzəltmişdim münasibətimiz. Güc bəla ilə düzəltmişdim. Yenə körladınız, qoydunuz. Heç nə başa düşmürəm. Bir ətraflı danış görüm nə oldu? Nə danışım? Mən səndən ömrümdə bir şey xahiş elədim. Dedim hələlik bu Muradı işə düzəldin orada. Mən də atana dedim, o da işə götürdü də. Gördüm, gördüm necə götürdülər işə. Gedən gündən başlayıblar alçaltmağı Muradı. Abi, mənə bax, anlar elə şey eləməz. Gördüm necə eləməyibsə. Gedən günü qayıtdı gəldi, dedi ki, sənin qardaşın istəmir mən orada işləyim. Eləməz. Sənin ərin işləmək istəmir də. Birinci gündən vurdu, dəzgahı sındırdı. Dünəndən düzəldə bilmirlər indi. Dəzgah deyir mənə hələ. Ay, sındırmışdı, cəhənnəmə sındırmışdı, qara görə sındırmışdı. Təzəsini alardınız, bizdən artıq idi. Artıq deyil, ay qızım, bir otur başa salım da. Qulaq as, gör mən nə deyirəm. Mən səndən xahiş elədim. Səndən min dəfə xahiş elədim ki, ana, Murad bilməsin mən sənə demişəm bu iş məsələsini. Ma siz nə elədiniz? Bu deyil, sonra da vurdular başına. Ana qayıdıb deyib ki, biz Simuzərə görə səni işə götürmüşük. O xahiş eləyib deyə sən burdasan. Qardaş deyirlər ki, qara daşdılar, qara daş. Ay, güzəy, mənə bax, ağzın danışığına fikir verə. Sən sus, sən sus. Bax, niyə çıxıb gəldin? Hə, mən öz xoşumdan gəlmişəm axı. Murad qovdu məni evdən. Rahatlayın.